Herkese günaydın deyirəm kızlar. Bu günlərim ev günümdür, 6-cı gündür. Neyse, istəyirəm ki, birəşli pişirəm uşaqlara. Salam. Həsən sizi salamlayır həmişəki kimi. Və kartuşkanı ötürdüm. İndi bunu soyacağım qəşəng. Sonra tuzun falan suyunu tökəcəm. Qoyacağım qəşəng qaynasın, püre şəklinə düşsün. Ona kimi də mən keçim duş alım. Saçlarım falan bərbatdır. Duş alım ki, birəşkin iyi gələcək ama sonra bir də duş alım. Neyse. Duş alım, çıxım qəşəng. Başlayayım. Kartuşkanı hazır eləyəmə sürüşəcəm. Marketə un falan durur, belə şeylər alım. Gəlim kəndərimdə yoğurum. Belə qızlar, çəkəcəm. Gəlin yeyirik. Deməli kartuşkanı baxın. Belə doğrayacağım. Bu qayda da. Üstünə də su əlavə edəcəm. Atacağım qaynamağa. Dünənlərim gördüm bir dənə səhifədə. Belə edirlər, sonra da bir dənə də soğan atır içinə. Qabığını soyub. Axırda cəm şəklində əzib bularır. Soğan da yuxa çıxır, amma mən elə eləməmişəm. Bilmirəm, siz bilirsiniz yoxsa yox. Əvvəllər eləyəndə, misal üçün, mən soğanı ayrı tavada qovurub vururdum. Onda qızlar çox dadlı olur. Biraz dadlı olur. Belə doğradım, indi duz əlavə edəcəm bir də. Deməli qızlar, nə elədim? Dedim göstərəcəm valla. Biraz qarışıqlıq oldu. Qanalı falan oldu. Neyse, ona görə göstərə bilmədim. Xəbəri elədim. Üstünə belə sarafan keçirdim. Yarısı pişirmiş idi, yemiş idi. İndi göstərirəm. Kartuşka püresində hazır oldu. Neyse, bir qazan indi burada pişirmişəm. Və belə bir acıka hazırlamışam ki, uşaqlar bunu hədsiz dərəcədə sevir. Bunu bilərsiniz də, yəqin ki, püreşka pişirənlər hazırlayır. Deməli, bunun içində nə var? Necə göstərməyəm baxsın. Neyse, belə qoyarım. Bunun içində deməli nə var? Tomatdır, keşnişdir, şüyüd olmadığı üçün eləmədim. Keşnişdir, sonra soğandır, xırda doğramışam, istiotdur, duzdur, əlavə eləmişəm. Bir də sərin suyunu tökdüm. Baxın, belə duru şəklində, elə tam duru da deyil də, orta. Belə. Qoydum xaladeyincə qəşəng biraz da sərnədi. Yəndə uşaqlar buna batırır. Bundan da hiç buna baxan olmadı. Baxın da, yəni hiç buna baxan olmadı. O qədər ləzzətli idisə bununla yeyirdi. Bu mən də sevirəm. Uşaqlığımın acıqasıdır bu mənim. İndi də ki, rahat şəkildə yerdə qalanını da hazırlayayım. Onu da pişirim. Yığım qazana 100% birazını açacaqlar, yiyəcəklər. Püreşka elədik ki, tez tutur. 2 dənəsini, 3 dənəsini yiyirsin, bir doyursan. Peşə kola ilə sərini qoydum. Yedilər, hamı dağılışdı. İndi yerdə qalan onu yiyeyim. Və istəyirəm bugün pirog pişirəm. Bizim bu peçkanın çəmin mən bilmirəm. Nəsə, indi səsli bitirdən soruşduq, başa saldıq. İstəyirəm onu, bilmirəm, link çıxacaq, nə çıxacaq, 2 dəfədir. Və çöldə belə bir peçkamız da vardı. Onun vilkasını dəyişdi, amma necə işləmədi, nəsə problem var, neysə. O qalsın, indi görək neyinlə. Belə qızlar. Çəkmək istəyirəm. Sarış, bunun səsindən mən səsini eşitməyəcəksiniz. Deyəcəksiniz ki, bu ocaqda yanan nədir? Keçən səfər rəfiqəmin biri dedi ki, bəs düz nəzərdən nədir bu? Darçındır da, ha? Zəncəfilin darçını səfqə salıram mən. Mən görüm, nə yazdı bunun üstünü? Darçın, ha? Darçın, aşım, yandır yine. Mən də yandırmışam. Əslində, belə qoxusu o qədər qəşəng gəlir, amma yanında o qoxu gəlmir. Bir də demişdik ki, bunun tozundan da evə səpkinən, onu hələ eləməmişəm. Tozundan da deyir, səpəndə şey olur. Adına bəd nəzərdən falan belə şeylərdən qoruyur. Neyse, mən də qoydum belə ocağa ki, yansın. O yanmağında olsun, pəşkilərim qızarmağında olsun. Bu kadar qabları da yumuşam bura. Da burada. Şimdi bura qoxumanı da axırda qərəmət bəxi şey eləyəm. Kafilin yağ, şampununu su düzəldən istəyəm. Çünki istərsəm çıxır eləyir. Belə. Məsələn, aşpazlığa keçmək qərarına gəlmişəm. Neysə, bir dənə kurabiyə resepti görmüşəm. İndi onu eləyəcəm. Birinci peçi qoşmuşam, istilənsin. Görək, ya alınacaq, ya alınmayacaq. Çünki bu evə keçəndən bir yarımdır, ilk dəfədir ki, nəsə şiriniyat hazırlayıram. Yəni hazırlanırdım.
Birinci bunu sındırırıq. Məsələn, qəşəng alınsa, bunu yoxlamış kimi deyirəm də. Qəşəng alınsa, tez-tez nələrsə pişirəcəm. Maraqım olacaq. Alınmasa da yəqin ki, başımı bıraxarım. Neyse, buna görüm nə tökdü. Birinci baxaq. Bir paket vanilin, yarım. Bir paket vanilin. Birinci yumurtanı sındırdıq. İkinci vanilimizi döküyoruz. Ben görüm sonra. Su bardağı şeker ve yarım su bardağı sıvı yağ ile Bu bakalım. Onunla beraber bildiler. Bununla beraber diyelim ki pesok. Pesoku da töktük. Yarım stekan anlatık. Bununla beraber duruyor. Bunu da töktük. Əgər qəşəng alınsa, keçəcəm aşbazlığa. Gələn səfər önlük falan sipariş verirəm. Maraqlı çəkməyə. Başqa bir şey tapmıram sizə çəkməyə. Şöyle qarışdır. Başqa bir şey tapmıram. Əvvəllər qızlar, kəş əvvəllər başlayıb. Əvvəllər çox gəzirdim. Hədsiz dərəcədə çox gəzirdim. İndi gəzirəm, amma qızlarla elə çox gəzmirəm deyə uyğun olmur da çəkməyə. Şəxsi həyat desən elə çox bölüşmürəm, paylaşmıram. Görək. Zaten qarışmış kimi bir şeydir. üzerine bir su bardağı ve bir tatlı kaşığı kabartma tozu ekleyip karıştırın. Unumuzu tökək. Mən həmişə orada demir. Biraz da tuz həmişə əzəlmişim şimdiyə. Deyirlər havalı olsun deyə. Necə çıxacaq. Nedir, sonra nedir? Kırıyorum. Artık kabartma tozu dedi. Kabartma tozu dedi. Pakette kabartma tozu. İnşallah ki bunların vaxtı bitmeyip. Evet. Bak. Çok baklı yazmak şu da. Neyse, sonra da bunu böyle karıştırırsan değil. Mikrofon da maşında qalıb, onu da qoşa bilməm. İnşallah ki səsim də düşür. Qaşığa keçim. Ay, aşpazlığım tutub. Ay bacı, burada necəli un tök, hələ bizim də tutmalıyam. Məncə hələ bu qədərindən belə bəsdir. Kabartma tozumuzu töktük, unumuzu töktük, yağımızı töktük, kaşığımızı töktük, yumurtamızı töktük. Ama düz deyir, oradaki kimi ələ deyir, yapışmayan bir xəmir olur. Düz deyir. Bax, görün pikimiz kızır mı? Pikimiz də kızır. Açın da bunu niye eləmir ama. Sonra deyir ki, unu tök ama karıştıra tök biraz da. Yarım su bardağı unu az az ekleyerek hamur yoğuruyorum. Tök yanımda da. Az az dedi. Deməli, sən gəldi, sən dayandırdın. Belə elədim. Eyni YouTube'da orada necə demişdiksə, elə hazırlamışam. Reseptində, Qozboyda belə dedi hazırla. Bir də nə? Yağlı kağızım yoxdur deyə listin için yağladım. Görən necə olacaq bilməm. Neysə alarım gələn səfər. Sonra belə pesoğa batırıram. Bu şəkildə. Kameranı biraz da uzaqlaşdım. Onda səsimi eşitməyəcəksiniz. Uy. Ne yapayım ben? Belə. Bu şəkildə qoyuram bura.
Sonra eyni qaydada edirəm. Ya bu günlərim qızlarla şey gedəcəkdik. Mən üstümə bizə düşmür ki, dənizə gedəcəkdik. Dedim sizə qəşəng bolluca vloglar çəkəcəm. Yenə təxirə düşdü, qaldı. Düzdür, sabah inşallah hava dəyişmirsə mən özüm gedəcəm. Amma yenə də onu da çəkəmirəm də, qızlarla gedəndə falan çəkirəm. Belə alınmır, yoxsa başqa cür. Gəzirəm yenə gəzməyinə, amma çəkə bilmirəm də. Məsələ budur. Belə qoyalım. Yaxşı daha bir his çıxır. Deməli, mən belə hazır kurabiyəni alırsan, 5 manata falan alırsan da bir qabın içində bilməm neçədən olur. Amma evdə pişirməliyik ayrıqda. Bir şey gəlir çıxır o, rəsxodu ilə bərabər. Rəsxodu ilə bir şey gəlir çıxır. Maraqlıdır, bunu pişirib satanlar marketlərdə söhbət gedir. Evdə zaten baha verirlər. Nə qazanırlar ki, ötər edirlər, ucuz yağdan mı istifadə edirlər, nə edirlər ki, onlara sərf edir. Çünki belə pişirəndə baxırsan ki, aldığın qiymətinə gəlib çıxır. Bir şey fərqlidir ki, özün pişirirsən, öz əlindən çıxır. Eyni orada necə demişdisi, elə də ələ yapışacağı yoxdur da. Əvvəllər elə qəşəng şirniyyatlar pişirirdim ki, neyse, sonra başımı baxdım hepsinin. Beni kendime bir nəfər qaytardı. Əvvəllər bundan da yaxşıydım da. Sonra gəzməklərə başım çox qatışdı. Bir nəfərin sayəsində yenə təzdən ev halimə döndüm. Dönə-dönə də gedirəm bir eyni olur. Deməli bu kadar. Axırda da qapaqla üstündən naxış gedilməlidir. Böyle bir şey değilmişti. Maraqlıdır, ilk dəfə bu peçkada pişirəcəm deyə. Görəyim necə çıxacaq. Maraqlıdır. Bunu da hazır ya. Belə yormuram siz ay qızlar. Videodan eyni şeydən. Həmişə mən kesib eləyirəm də. Ev təmizliyini deyirəm, ona görə bir nəfə yazmışdım. Yaxşı təmizləyirəmişdim, dedim, madəm izlədim, kəsir zaten bir damcı eləyirəm. Əvvəldən axırını etməyirəm. Bir dənə gedim sizə TikTok çəkeyim. Atdım ki, sabaha vlog gələcək. Short çəkim də. Onu çəkeyim. Ondan sonra buna davam edəyərəm. Sonra tam hazır görsədim. İçinə qoyandan sonra yadıma düşdü ki, sizə çəkməmişəm axı. Baxın, üstündə belə düzəltdim. Görün nə olacaq. Necə olacaq? İnşallah ki, yaxşı çıxar. Birinci sanki çox yaxşı pişirmiş kimi, ikincisini də hazırladım. Mazda belə bir pirog hazırlamışam. Görək bunun əhvalatı necə olacaq. Bilmirəm, bunun dərəcəsini falan nizamlaya bilmirəm. Yəni orada yazıram, falan dərəcədə onu qoymuşam. Nəysə, bunun çəmini tapana kimi mənə gələcək. Kurabiyelərimi də hamısı yaxın qoyduğum üçün göstərmişdim də bir yaxın. Hamısı elə bir ki, pirog halına çevrilib, yapışıblar bir-birinə. Bir də yağlı kağıtım yoxdur, altı yapışıb. Belə daha da zor. Çıxardacağım. Güzel, baxın. Bu da peçenyalarım, kurabiyələrim. Əslində qəşəng çıxdı. Prosta yağlı kağız olsaydı daha yaxşı. Bəziləri altı yapışdı, qırıldı. Elə bildim ki, yaxşı çıxmır. Amma əslində qəşəng, dadı da çox qəşəngdir, şirindir. Sadəcə olaraq yağlı kağızın unlaşdı kimi bir şeydir bu. Yəni yersən peçenya kimi oxlanır da. Onun üçün buna yağlı kağız olursa daha yaxşı olar. 2 beləncindən qab çıxdı. Digərində pirogu da şeyləmişəm, qoydum üstünə. İnşallah ki, o da yaxşı çıxar. Baxın, belə göstərdim. Yaxşı, yağlı kağızdan daha qəşəngdir. Belə unlaşdı kimi bir şeydir də. Oxum gedir. Ancaq bunun altına yağlı kağız. Hələ mən bunları belə çıxartdım, əladır, yaxşıdır hələ. Bəziləri yapışdı. Belə, bir də dərəcəsini bir ara artırdım. Onu eləmək olmazmış. Onun reseptini 80 dərəcə yazıb. Mən pardon 100 dərəcədən qoydum demək olar. Yoxsa 150'ye qoydum, yox.
Onda o değildi. Tez düşürdüm aşağı üstü altı pişirdi bir şey kalırdı. Demek ki her şey qayda qanunu eləmək lazımdır. Belə bir şey çıxdı. Bir də ki o da balaca yüzüm. Mən də bu boy şiş oldu bu boyda çıxdı. Hamısını listə bir dəfəyə düzdüm. Bunu 2 dəfəyə düzmək lazımdır. Ona görə bir-birlərinə yapışmışdılar. Səliqəli şəkildə əgər şey eləsəm, 2 porsluq, 2 listi idi. Mən hamısını elə bil ki, bir dəfəyə pişirdim, qoydum. O da şişəndə enlənir, bir-birlərinə toxunur. Onun üçün də 2 dəfəyə qoysan daha yaxşı olar ki, belə də olmasın və yaxud balaca elədim. Nəysə, öyrənmiş olduq. Gələn sonra başqa bir ya üçündən balacalaşdıraram, həll eləyə bilərəm. Ya da ki, maksimum qızlar, desəm ki, bu birisi keksin, o birisindən qat-qat daha yaxşı çıxdı. Baxın, necə görsədim. Baxın, görün nə qəşəngdir. Tadındakı maşallah var, çox qəşəng çıxdı. Əslində o birisini hiss edirəm ki, biraz pəsoxunu çox eləmişəm. Ya ilkimə düşdü, onun həmin öyrənincə filan nəsə. Yəni bu çox xırt-xırtdır da. Ya pəsoxunu çox eləmişəm, ya qurutmuşam, nəsə. Bunda qusursuzdur. Su verdi, amma bunda xırt-xırtdır, bilməm, pəsoxunu çox eləmişəm, nəsə. Həsən buna vaxt edirdi, belə deyim. Həsən də bizdə biraz prikol uşaqdır. Bilmirəm, deyir. Bunu unla pəsoxdan mı düzəltmirsən, başqa şeyi mi əlavə eləməmişsən, lağ edir mənə bir yaxdandan. Bunu görən kimi ikinci qabdıcı gəldi, götürdü, apardı, yedi. Nəysə, maşallah var, bu məni balajenindən çıxartdı. Başlayıram da bugündən sonra yavaş-yavaş əsas onu çəmi bilməyim idi. Amma deyim ki, bugün 6-cı gün olmağına baxmayaraq dincəlməmişəm, ancaq kunada olmuşam. Ancaq bişirmişəm, qab yumuşam, bişirmişəm, qab yumuşam. Sonuncu qalıb, onu da yusam. Ondan sonra da bir işim qalmır daha. Sabah ama bir də dincəlməliyəm, başqa yol yoxdur. Hara dincəlirəm, ay qız, sabahların mən dənizə getsəm. Ebe yemək pişirib qoymalıyım. Dur bir saniye dur. Dur, nə hazırlayırsam. Hələlik deyirəm. Neysə qızlar. Reseptini istəsəz, gələn səfərki blogda deyərəm bunun reseptini. Ən asaddır. Həm çox şey getmir, həm də çox ləzzətlidir. İstəsəz gələn səfər deyərəm. Mən bunu gələn səfər elə pişirəcəm. Cem falan da arasına əlavə edərsiniz, daha qəşəng olur. Gələn səfər bunu belə edəcəm. Bu qədər. Hələlik.